Привет. Gəlin bir yerdə bu sözləri müzakirə edək və cümlə quraq. Deməli, этот год bu il. Keçən videoya baxmısınızsa bilirsiniz. Этот год в этом году fərqi nədədir? Baxmamısınızsa keçin mütləq izləyin. В этом году bu ildə. С этого года bu ildən. До этого года bu ilə kimi. На этот год bu ilə. Nümunə gətirək. Onlar bu il evləndilər. Они поженились в этом году. Mən bu ilə kimi işləyəcəm. Bu ilə kimi işləmişəm. Я работал və yaxud работала до этого года. Bu ildən mən ekonom edirəm. С этого года я экономлю. Əzizlərim, əgər 2 aya rahat rus dilində danışmaq istəyirsiniz, bilirəm ki, istəyirsiniz. Onda aşağıda qeyd elədiyim məlumatı sona kimi izləyin və baxın.